əsrin müqaviləsi. Bu bir tarixdir. Qədim neft yarı Azərbaycanın yenidən qurma və inkişaf tarixinin ən önəmli səhifəsi. Ümummilli lider Heydər Əliyevin uzaq görən siyasəti sayəsində Azərbaycan yeni və sürətli inkişaf yoluna qədəm qoydu. Maaş etdiririk ki, müstəqil Azərbaycan Respublikası demokratik hüquqi devlətdir. Bazar iqtisadiyyatı yolu ilə getmək əzmindədir və bu kontraktın bağlanması bazar iqtisadiyyatının Azərbaycanda həyata keçirilməsi üçün ilk böyük addımdır. Əsası Ulu Öndər tərəfindən qoyulan, onun layiqli davamçısı Azərbaycan Respublikasının prezidenti İlham Əliyev tərəfindən əzmlə davam etdirilən strategiya istər siyasi, istər iqtisadi, istərsə də digər sahələrdə yüksək nəticələr verməkdə davam edir. Azərbaycanın dinamik inkişafı məhz bu siyasətin təntənəsidir. Bugün Azərbaycan dünya xəritəsində etibarlı tərəfdaş, hörmətə layiq olan ölkə kimi tanınır. Ölkəmizdə görülən quruculuq, abadlıq işləri bizim dayanıqlı iqtisadiyyatımızın əsas mənbəyi əsrin kontraktıdır. Ölkənin bazar iqtisadiyyatına keçid etdiyi, özəl sektorun və sahibkarlığın dirçəlməyə başladığı məqamda əsrin müqaviləsinin ilk nefti ilə eyni vaxtda 1997-ci ildə Azpetrol şirkəti ilk yanacaq doldurma məntəqəsini istismara verməklə işgüzar fəaliyyətinə başladı. Əsas fəaliyyəti yanacağın pərakəndə və topdan satışını yanacaq doldurma və qaz doldurma məntəqələri şəbəkəsi vasitəsilə həyata keçirməkdən ibarət olan Azpetrol ildən ilə təkmilləşdi. Yanacağın keyfiyyətinin yaxşılaşdırılması və məntəqələrin fasiləsiz yanacaqla təmin edilməsi məqsədi ilə 1999-cu ildə müasir standartlara cavab verən Avropanın qabaqcıl ölkələrində istehsal olunmuş elektron avadanlıqlarla yanğından mühafizə, təhlükəsizlik və yanacağın keyfiyyətinə nəzarət sistemləri ilə təchiz edilmiş neft baza. Yanacağın, yanacaq doldurma məntəqəsi və qaz doldurma məntəqələrinə fasiləsiz olaraq və vaxtında çatdırılması məqsədi ilə yanacaq daşıyan maşınların avtoparkı istismara verildi. Beynəlxalq standartlara uyğun təşkil olunmuş həmin avtoparkda 110 yanacaq daşıyan avtomobil istənilən vaxt yola çıxmağa hazırdı. Yeganə deyilik, lakin ən yaxşı olmağa can atırıq şüarı ilə fəaliyyət göstərən Azpetrol, yüksək keyfiyyət, halallıq, müştəri məmnunluğunun təmin edilməsi kimi keyfiyyətləri özünün başlıca amalına çevirib. Təsadüfü deyil ki, Azərbaycanda ta qədimdən xoşbəxtlik, əminamanlıq, firavanlıq, həmçinin hərəkət, inkişaf və enerji simvolu olan odun dili formasında təsvir edilən buta Azpetrolun logotipidir. Hədəfi çox şaxəli inkişaf və tərəqqi, mənsub olduğu millətin adət-ənənələrinə bağlılıq və ehtiram, xeyirxah niyyət və qarşılıqlı faydalı əməkdaşlıq kimi dəyərləri özündə birləşdirən şirkət sözün həqiqi mənasında xalqın inamını qazana bilib. Azpetrol şirkətinin biznes prioritetlərindən biri ölkədə yeni iş yerlərinin açılması, məşğulluq probleminin həllində dövlətə öz töhfəsini verməkdir. Hazırda işçilərinin ümumi sayı 3200 nəfərdən ibarət olan Azpetrol ölkədə ən iri işə götürən şirkət olaraq da tanınır. Zamanla böyüdü və inkişaf etdi. Bugün Azpetrol Azərbaycanın əksər inzibati zonalarını əhatə edir. Ən müasir avadanlıqlarla təchiz olunmuş 83 yanacaq doldurma və 5 qaz doldurma məntəqəsi fəaliyyət göstərir. Hazırda müasir standartlara cavab verən, daha yeni texnologiya ilə yanacaq doldurma məntəqələrinin inşası da davam etdirilir. Ay 92,
premium markalı benzin, dizel və maya qaz yanacaqlarının əsas satış nöqtəsi hesab olunan Aspetrol, müştərilərinin ən xırda maraqlarını belə nəzərə almaqla, onlara operativ və yüksək səviyyədə xidmət göstərir. Sürücü və sərnişinlər, eləcə də digər şəxslər şirkətin yanacaq doldurma məntəqələri və qaz doldurma məntəqələri nəzdində fəaliyyət göstərən kafelərdən, marketlərdən, yuma sexlərindən, matellərdən, sığorta xidməti, mobil danışıq kartlarının satışı və digər xidmət növlərindən istifadə edə bilər. Sanitar gigiyena qaydalarına ciddi əməl olunmasını daim nəzərdə saxlayan şirkətin kafeləri həm şirkət işçilərinə, həm də müştərilərə yüksək səviyyədə xidmət göstərmə imkanına malikdir. Şirkətin marketləri isə əsasən maşınlar üçün yağlar və kiçik ehtiyat hissələrinin satışı ilə məşğuldur. Bundan əlavə, marketlərdə dünyanın aparıcı istehsalçılarının buraxdıqları mühərrik yağları, karbüratorların fasiləsiz və normal işini tənzimləyən aşqarlar, müxtəlif hava və yağ süzgəciləri, güzgülər, oturacaq və çıxollar, maşınların yuyulmasında istifadə olunan müxtəlif yuma vasitələri, alət və digər ləvazimatlar müştərilərə təklif olunur. Həmçinin müştərilərin və müsafirlərin rahatlığını təmin etmək üçün Aspetrolun Şəki, Balakən, Qusar, Gəncə, Beyləqan, Qazax və Mingəçevir rayonlarında yüksək səviyyəli matelləri fəaliyyət göstərir. Matellərdə müştərilər lüks və yarım lüks otaqlardan istifadə edə bilər. Hər bir otaq soyuducu, kondisioner, televizor, telefon və Wi-Fi ilə təchiz edilib. Bundan əlavə, matellərin yüksək standartlara cavab verən digər xidmətləri də mövcuddur. Aspetrolun uğurları həmçinin düzgün kadr siyasətini aparmaqla bağlıdır. Şirkət rəhbərliyi, əməkdaşların və işə namizədlərin yüksək səviyyədə peşə hazırlıqlarının təşkil olunmasını ən vacib məsələlərdən hesab edir. Aspetrolda işləmək üçün seçilmiş insanlara elə bir həvəsləndirici və stimul verici iş mühiti təklif edilir ki, burada hər bir şəxsin yüksəlmək və uğur əldə etmək imkanı olur. Özünün mövcud bilik və bacarıqlarını təkmilləşdirmək niyyətində olan insanlar burada daim dəstək alır. Şirkət olaraq karyeralarının inkişaf etdirilməsində hər zaman köməkli göstərməyə hazırdır. Bu məqsədlə, Aspetrolun nəzdində fəaliyyət göstərən təlim-tədris mərkəzində işə namizədlər lazımi biliklərə yiyələnirlər, fəaliyyətdə olan əməkdaşlar isə təcrübəli müəllimlərin köməyi və nəzarəti altında mövcud peşəkarlıq səviyyələrini artırırlar. İşçilərin sağlam həyat tərzi də şirkətin maraq çərçivəsindədir. Asudə vaxtın səmərəli təşkili, sağlamlığın qeydinə qalmaq, fiziki gücün bərpası məqsədi ilə mərkəzdə idman zalı inşa edilib. Müştəri tələblərinin nəzərə alınması, peşəkarlıq, işə sadiqlik, etik normalara ciddi riayət və fəal dinamik münasibət Aspetrol şirkətinin rəhbər tutduğu prinsiplərdən biridir. Aspetrolun əməyin mühafizəsi və təhlükəsizlik siyasəti dövlətin bu sahədə mövcud strategiyasına tam uyğun şəkildə hazırlanaraq qəbul edilib. Şirkətin hər bir obyekti üçün müvafiq texniki pasport hazırlanıb. Həmçinin şirkət birgə layihələr həyata keçirdiyi bir neçə müəssisə ilə ətraf mühitə təsirin qiymətləndirilməsi üzrə əməkdaşlıq edir. Aspetrol şirkəti özündə 3 istiqaməti, ISO 9001, keyfiyyətin idarə olunması sistemini, ISO 14001, ətraf mühitin mühafizəsini, OSAS 18001, əməyin mühafizə və təhlükəsizlik texnikasını əks etdirən, birləşmiş sistemin tətbiqini nəzərdə tutan yeni inkişaf proqramını uğurla həyata keçirir. Belə ki, şirkət tərəfindən ISO sertifikasiyasına hazırlıq üzrə tətbiqlərin işlənilməsi zamanı lazımi təhlillər aparılmış və mövcud sistemin müvafiq standartların tələblərinə uyğunlaşdırılması məqsədi ilə treyninqlər keçirilmişdir. İkinci il mart ayından başlayaraq, Aspetrol şirkəti müştərilərin rahatlığını nəzərə alaraq, dünya standartlarına uyğun, nağdsız hesablaşmalara aid olan müasir plastik kart, smart kart sistemini tətbiq etməyə başladı. 2006-cı ildən etibarən şirkət yanacaq doldurma məntəqələrində müştərilərə Mastercard, Eurocard və Visa kart plastik kartlar vasitəsilə ödəniş etmə imkanı yaratdı.
Aspetrol şirketi 2011 yılında MDB devletleri arasında ilk defa olarak nakdsız hesablaşmalar sistemi için Petrol Plus programının təminatının online versiyasının tətbiqinə başlamıştır. Program təminatının tətbiqindən sonra nakdsız hesablaşmalar sayəsində Aspetrol şirketinin xidmət göstərdiyi müştərilərinin sayı 6500'dən yuxarı, dövriyədə olan kartların sayı isə 100 mindən yuxarıya yüksəlmişdir. Aspetrol şirketi müştərilərinin istəklərini və rahatlığını nəzərə alaraq 2017-ci ilin yanvar ayından elektron talon xidmətini, 2017-ci ilin iyun ayından isə Azərbaycanda ilk dəfə hədiyyə kartlarının onlayn satışına start vermişdir. Hər zaman qabaqcıl texnologiyaların tətbiqində ön sıralarda gələn Aspetrol bu sahədə də nümunə olmağı bacardı. Böyük layihələrdə cəmiyyəti maraqlandıran bir çox ölkə miqyaslı, əhəmiyyətli işlərdə sponsor və xeyriyyəçi olaraq Aspetrol şirkətinin adının çəkilməsi artıq adi haldır. Sosial layihələrin icrasında maddi və mənəvi dəstəyinə sirgəməyən şirkət boks, gimnastika, voleybol və şahmat komandalarının beynəlxalq yarışlarda yanında olur. Xalqın milli mənəvi sərvətinə də Aspetrolun töhfələri var. Belə ki, şirkət ədəbiyyatımızın inkişafı naminə Nizami Gəncəvinin xəmsəsinin, Məhəmməd Hadinin, Qasım bəy Zakirin, Molla Pənah Vaqif və Molla Vəli Vidadinin seçilmiş əsərlərinin 10 cilddən ibarət Azərbaycan xalq musiqisinin antologiyasını, Azərbaycan poeziyasından seçmələr, Qazi Bürhanəddinin və bir çox klassiklərin seçilmiş əsərlərinin latın qrafikası ilə nəşr etdirilməsinə maddi köməkliyi göstərmişdir. Uğur qazanmaq gərgin zəhmətin hesabına olur. Bu baxımdan Aspetrolun fəaliyyəti hər zaman yüksək qiymətləndirilib. Təsadüf deyil ki, dəfələrlə müxtəlif nominasiyalar üzrə Uğur, New York'da 16-cı Beynəlxalq Konvensiyada Keyfiyyət Nişanı və Biznes Prestij Caspian Energy International Award şirkəti tərəfindən İlin Keyfiyyətli Servis Xidmətləri Cenevrədə Business Initiative Directions Beynəlxalq Konvensiyasında Keyfiyyətə görə Beynəlxalq Qızıl Ulduz mükafatları ilə təltif edilib. Bütün bunlar şirkətin gələcək fəaliyyətinə daha böyük uğurlara imza atmasına təkan verir. İllər keçir və Aspetrol şirkəti olduğu yerdə qalmır. Təkmilləşir, inkişaf edir. Adını brend olaraq tanıdan, xalqın inamını qazanan şirkətin əsas məqsədi Azərbaycan iqtisadiyyatının özəl sektorunda tutduğu mövcud mövqeyini qoruyub saxlamaq və daha yüksək nailiyyətlər əldə edərək iqtisadiyyatımızın inkişafına töhfələr verməkdir və gələcək uğurlar naminə daim xalqın xidmətindədir.